mənim üçün maraqlı bir təcrübə idi. Bir iş mühitində gəlib insanlarla iş əxlaqı haqqında danışmaq, ümumiyyətlə əxlaq haqqında danışmaq. Mən bunu o kontekstdən qavrayıram ki, insanların ümumiyyətlə bilik və elm ehtiyacı vardır və o ehtiyac ömür boyu sürür əslində və bizim uşaqlığımız və gəncliyimizə düşən məktəb periodu əslində bu ehtiyacı dolğun şəkildə ödəməmiş qoyur. Ona görə iş yerlərində, bu Fabboya şirkətindəki olduğu kimi bu cür seminarlar müəyyən mənada bu idrak ehtiyacını ödəmiş olur. Ən vacib mesaj budur ki, insanın ailə həyatı ilə iş həyatı arasında əslində kəskin bir fərq olmamalıdır. Bu əxlaqi şizofreniya insana çox baha başa gəlir. Evdəkilərlə bir məntiqlə, bir həqiqətlə davranmaq, iş yerində başqa məntiqlə. Əxlaqlı insanın bir davranış tərzi olur. Evdə də, işdə də, hər yerdə o ümumi əxlaq prinsiplərinə uyğun yaşayır ki, məndən heç kimə zərər dəyməli deyil. Çünki mənim belə bir amacım yoxdur. Məndən insanlar ancaq fayda toxunmalıdır. FAB şirkətlər qrupu müasir bir şirkətdir. Elmi texnologiya yüklü bir şirkətlər qrupudur və daima da inkişaf edib yeni sahələrdə məhsul istehsal etməyə can atır və eyni zamanda dünya üzrə də rəqabətliyə davamlı bir texnoloji məhsullar istehsal etməyə çalışır. Əlbəttə ki, bir Azərbaycanlı kimi məni bu sevindirir ki, bizdə belə iş yerləri vardır və bugünü deyil, uzağa hədəfləyib işlərini qururlar. Fabboya ilə dünyanı boya.